İslam Əməkdaşlıq Təşkilatının Əmək Mərkəzinin Baş Assambleyasına sədirliyi Azərbaycana həvalə olunub. Bu barədə qərar Əmək Nazirlərinin 5-ci konferansı çərçivəsində Bakıda keçirilən Əmək Mərkəzinin açılış sesiyasında qəbul edilib. Əmək Mərkəzinin Baş Assambleyasına sədir müavini isə Səudiyyə Ərəbistanı seçilib. Çıxış edənlər bildiriblər ki, mərkəzin əsas fəaliyyət istiqamətləri əmək, məşğulluq, sosial müdafiə və insan kapitalının inkişafı sayəsində üzv ölkələrin əməkdaşlığının genişləndirilməsi olacaq. Mərkəzin Bakıda Dost Mərkəzində yerləşməsi planlaşdırılır. Mərkəzin fəaliyyətinin ilk 3 il ərzində onun maliyyələşdirilməsi Azərbaycan Respublikası tərəfindən təmin ediləcəkdir. Və düşünürük ki, ratifikasiyadan sonra növbəti dövrlərdə mərkəz də tam müstəqil maliyyələşməsini də özü təmin edə biləcəkdir. Hər bir ölkəmiz bu mərkəzə qoşula bilər. Ona görə də mən iştirakçı ölkələrdən xahiş edirəm ki, Əmək Mərkəzinin nizamnaməsinin imzalanması və ratifikasiyasını sürətləndirək.